Salam dostlar, Süman Qasımov kanalımıza hoş geldiniz. Bu günləri Free Fire oynayıram dostlar. Deməli dostlar, bu gün yenə Free Fire oynayıram. Görəsən dostlar, bu gün birinci ola biləcək. Görəsən dostlar, nələr olacaq? O da biraz daha məlum olacaq. Amma dostlar, videomuza keçməmişəm. Əvvəl videomuza like atmaq və kanalımıza abunə deyilsə, abunə olmaq unutmayın. Abunə olduqdan sonra bildirimləri açsanız, əl olar, onca da bildirimi açmaq unutmayın. Və təbii ki, qəşətlərə də yorum yazsanız, əl olar, bir dənə qəşə yorum yazmaq unutmayın, yoruma dönəmdir. İndi isə keçirik videoya. Bəli dostlar, oyundayım, gördüyünüz kimi bugün Free Fire oynayacağım dostlar. Deməli dostlar, başlaya vururam. Görəsən dostlar, bugün birinci ola biləcək mi? Bəli dostlar, gördüyünüz kimi yenə təyyarə deyəm və atladım dostlar, atladım. Görəsən hara düşəcəm, haraya düşəcəm görəsən. Aha, bal bal dostlar, yəni elə bir suya dalmaqda. Yəni elə mən anlayıram. Aha, qəşək girirəm dostlar, gördüyünüz kimi belə bir yer var, yəni o yerdə də, yəni ümid edirəm ki, çox gözəl silahlar var. Aha dostlar, yerə endim, görəsən nə silahlar var. Aha, bu nədir? Hə, bunu bildim bax, bu yadıma düşdü. Elə ki dostlar, o qapıdan içəri girməkdə olduq bu arada. Buna vurusuz, deməli dostlar, kullansız dostlar, haldan hara otursunuz, yəni o yadımda qalıbdır. Hə, deməli içəri girmək lazımdır dostlar. Taxta bir evə girdim, aha. Burada da bir jeton kazandım, yəni jeton nə işə yarayır, bilmirəm açığı. Deməli dostlar, hələ bir silah tapmamışam, tez, qaç, hop, hop. Oha, adam var arxında. Arxamda adam var, arxamda. Əlimdə bir silah da yoxdur, çox heyif. Tez, qaç, hey, qaç. Adam olsa silah tap, bizi öldürməsə yaxşıdır. Qaç. Olsa orada da silah yox idi. Bu adam görsən arxamla mı gəlir, mən bilmirəm. Bir dənə silah tapıb tez bunu öldürmək istəyirəm. Tez, hop. Bir dənə girdim bura, gözəl. Aha. Aha, qəşək, hər nədir? Hər nədir valla? Görürüm, bu budadı mı? Gəl görürüm, sən haldaydın, sən qaçdın mı yoxsa getdin mi arası? Nəsə dostlar, bu böyük ehtimal arxamdan gəlmiş. Gözəl, gəlmişsə də rahat silah toplamaq istəyirəm. Aha, qəşək. Bu nədir dostlar, bu da qəşək silaha oxşuyur. Deməli, Uzi də var, Uzi də, yəni yaxşı silahdır dostlar bu arada. Qəşək, əla. Bu silah yaxşı silahdır, həqiqdən də bu silah da yaxşı silahdır. Yəni bütün silahlar yaxşıdır. Yəni dostlar, oha. Nəsə bir snaper idi bu. Snaper oxşur bu. Nəsə. Deməli dostlar, kimsə vurudu bəyək. Aha, kimsə vurur, kimi vurur bilmirəm. Aha, ababa. Adam var idi dostlar. Bax düz oralardan vuruldu özdə, mən gördüm onu. Yəni mənim diqqətimdən yayılmadı o. Təbii ki, aha, ətrafa yenə baxıram, baxmadayam. Ətrafa baxmadayam dostlar, ətrafa baxmaqdayam. Aha, baba. Bu görüm. Getdim. Lobiyə getdi dostlar bu adam. Deməli dostlar, göndərdim onu da lobiyə. Deməli tez bunun lootuna baxmaq lazım. Tez. Aha, gözəl. Qəşək silahları, sursatları da varmış bu adamın. Halal olsun, oha, Thompson qəşək silahdır dostlar. Yəni mən bunu Thompson'la deməli dəyişdim. Çox gözəl. Deməli dostlar, Thompson haqqıya yaxşı silahdır. Deməli tez gəldim bura. Aha, kimsə varmı? Adam olsa vuracam. Yəni dostlar, baxıram hələ də. Gizlənə baxmaq lazım dostlar. Hələ o daha yaxşıdır. Deməli baxıram dostlar. Yəni mən burada biraz gəzmək istəyirəm. Ondan sonra dostlar hoppanmaq istəyirəm. Xəritədə hızlıca səyahət edək. Xəritədə dostlar, yəni səyahət edə bilərik bununla. Bay, adam var. Da. Getdim. Səni də aldım. Başqa adam varmı? Baxıram ətrafa. Tez mən bunu geyim, lootunu alın. Bunda lootunu alın. Tez. Qəşək. Yox. Gəldim. Aha dostlar. Bu nədir? Hə, bu başqa şeydir dostlar. Yəni o belə bir tərəfdən bir tərəfə belə tutuna belə sürdü səni. Bunu ona bənzətdim. Elə bildim, buradan qalxıb. Yəni ora getmək olar. Bunu ona bənzətdim dostlar, amma o deyilmiş. Olsun, AK. AK-ni xoşlayıram. AK-ni sevərəm. Bilmirəm AK-ni mi alım, almayım mı? Vallahi AK həqiqə yaxşı silahdır. Yəni AK yaxşıdır. Bu nədir? Satırdır lan bu. Yox, satır deyilmiş, bu silah imiş. Satır oxşatın dostlar, belə yetə satıra. Qaç. Sən qaçmağında ol dostum. Aha, o səs gəlir. Geçək. Gördüyünüz kimi, burada yenə AK var. Bu hafız duvarını ala bilmirəm dostlar. Bilmirəm niyə. Nəsə var dostlar. Ona görə yəqin ala bilmirəm. Aha, qabağımda adam var. Səsi gəldi. Da. Məsafə çatır. Tez mən gedim o adamı alım, görüm ala bilərmi. Aha. Yavaş. Yavaş dostum, yavaş.
Sen ne yaptın böyle? Sen ne yaptın? Aa, ne oldu? Da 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 da. Vay, vurursa da ölür ya. Aha, vurdu. Öldürdüm dostlar, axı ki. Biz qaçıram, qaçıram dostlar. Məni vuran oydu dostlar, böyük ehtimalla. Arxamda da kimsə var, təhtəyə atış eləyir. Da bilmirəm o kimdir. Aha, göz görüm. Onda dostlar nişan alma yeri yoxdur. Hə, amma bu silahım var. Bax, orada kimsə var. Onu vurdum. Qaçdı. Qaçdı dostlar. Səni də aldım. Gözəl. Başqa kimsə var idi mi? Bilmirəm. Baxıram, baxıram, baxıram. İki nəfəri öldürdüm dostlar burada. Tez ona gedim də onu da lootuna bir baxmaq istəyirəm. Baxın görüm, halda öldürdüm onda. Onda rolarda öldürmüşsün dostlar. Aha, orada da lootu var. Spana gəl gəl deyir. Spana da gəldi təbii ki. Bunun bir şeyi yox olmuş dostlar. Sağlıq kiti. Bunu da aldım. Gözəl. Başqa, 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 başqa. Başqa adam var mı? Başqa adam var mı? Var mı? Yox dostlar. Hələ ki, yəni hər an dostlar qabağımıza bir adam çıxa bilər dostlar. Yəni mən ondan, yəni hoplanmaq istəyirəm başqa bir xəritəyə. Ha dostlar, burada nəsə var, qətimi çəkdi. Biz mən bir dənə bura girim. Aha, qəşək, yaxşı girdim dostlar. Burada da bir silahın cəhbanəsi zad var imiş. Gözəl, tırpan tapdım dostlar bu arada dostlar, gördüyünüz kimi. Yəni belimdə tırpan var. Aha, oradakını adama bənzətdim. Neyse, adım döymüş. Bir dənə hoplandım dostlar. İndi qaçıram hara? Düz ora, başqa yerə uçmaq istəyirəm. Yəni budakları təmizlədim. Allah. Da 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 da. Tam dediyim və qabağıma bir nəfər adam çıxdı. Onu da öldürdüm gördünüz. Tez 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 tez. Bunu da alım, bunu da alım, bunu da alım. Gözəl. Al, al, al. Yəni dostlar, canım yəni pizzə belə gedibdir. Görəsən can kitini basa bilərəmmi? Dəqiqə. Olurmuş. Basmaq olurmuş dostlar. Qəşək. İndi mən bunu kullanmaq istəyirəm. Hara uçsaq? İş orasıdır ki, buradan uçsam, yəni alana gedərəm. Mənim yönüm o tərəfdə olmaz. Olmaz dostlar, olmaz. Yəni, mən buna minsəm, məni dostlar alana atacaq. Yəni, ona görə də olmaz. Mən gedirəm, gedirəm, gedirəm düz qabağa, düz qabağa, irəli. Orada külkün maşın var, mən niyə maşın yükləməmişim? Alanın daralmağına 35 saniyə var dostlar. Yəni mən buna minim, elə gedim də, elə yaxşı olsun. Tez, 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 burada bir şey yoxmu? Alqısad var imiş. Özəl, sürə vururam. Hop, mən qaçar. Qaçmıram dəbii ki, yəni mən buradan qaçar. Aaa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 
Baxım hele gelin de. Aha geçek. Tez maşına minif getməliyim. Maşın dostlar, yani yavaş yavaş gedir. Ama düz yere kalkan kimi yani tez getməyə başlayacak. Görürsünüz. Geçek. Orada nesə var. Hop. Gəlləm ora. Məkanın sahibi gəldi. Gəldim. Deyən. Hop dostlar, burada nəsə var? Hop, boş şey deyil dostlar. Burada nəsə var? Oha, qəşək. 3 səviyyə yelək. Qəşək 3 səviyyə yelək yaxşıdır dostlar. Aha, mən də buradan nəsə aldım dostlar. Gözəl. Burada bir adam varmı? Yəni burada heç kim pusmur dostlar. Deməli dostlar, burada nə var? Bundan da hoplana bilərəm qabağa. Hop. Yəni sağa hoplandım dostlar, gördüyünüz kimi. Kullan. Bunu necə kullana bilərəm? Aha, bu zırhımı düzəldi dostlar. Böyük ehtimalla. Təbii ki, aha, da eləyirəm, bax. Tak. Öl görüm. Qaçma məndən. Qaçalmazsan. Qaçma. Aha, gülləm də tutar. Allah. Gülləm də tutar. Sən tez canını doldurmamış, mən gəlirəm ora. Qaça gəsə gəlirəm. Evə mi gedirsən? Ha? Bura mı gedirsən? Gözə. Da. Getdin sən. Sən getdin dostum. 21 nəfər qaldı dostlar. 7 dənə kill almışam bu arada. Yəni mükəmməldir. Deməli tez bunu alın. Tez bununkunu alın. Qəşək samuray qılıncı da varmış burada. Yəni katana. Onda katana da varmış dostlar. Aha. Burada da kimsə vurdu dostlar. Bayaq. Tez mən əyilirəm. Ağacın dalındayam. Sakitcənə gedirəm. Sakitcənə. Sakit. Yəni provada ola bilər dostlar. Yəni həmən adam bu tərəfdən vuruldu yəni. Mən xəritədə elə gördüm. Ha. Amına bax sən, ha. Gəl ora gedir, gəl ora gedir. Kimlə saat işləyir o?
Oha, neyse 3 nəfər varmış oldu. Çatışma varsa mən də oldayam. Haldasınız? A, kimsə yaman vurur. Ona bana, aha, öldü dostlar o. Aha, bir nəfər o da var. Göz görüm. Vur. Vur. Qəşək dostlar. Gülləm də qutadı bu arada. Yəni bir dənə bu qalıbdır. Deməli dostlar, orada da bir adam var. Gözlü görüm. Onu vura bilərmi? Tez qaçıram dostlar. Qaçıram. Tez. Qaçmaq lazımdır. Qaçmaq lazımdır dostlar. Yavaş. Ne var? Da. Bu getdi. Sən də aldın. Gözəl. Aha. Başqa kim var dostlar? Aha, orada da qabaqda bir adam var. Tez onu da almaq lazımdır. Tez alın onu da. Tez. Gözdə. Aləm dəydi bir-birinə dostlar. Aha, yavaş. Sən aldın. Qəşəksən. Əvasağın. Çox gözəl gedirik dostlar bu arada. Qabaqda da bir adam var. Dedikə. Tez aldın. Gözdəl. Ağlı var. Ona var. Tak. Mükəmməl. Onu da dostlar aldım. Başqa kim qaldı? Alan gəldi qoyuna qaç. Aha, qabağında da kimsə var dostlar. Ay, nə qədər adam var. Yenə dostlar, bir şey də yoxdur ki, biz elə meşğul bir vurum. Yaxşı dostlar, yaxşı dəqiqdən də çox yaxşı gedirəm. Sadəcə 2 nəfər qaldı dostlar. Tez bunu kimi alıram. Tak, gözəl. Gözəl. Aha, ətrafı bu qalanda kimsə var. Da. Getdim. Birinci. Boya. Gözəl dostlar, gördünüz ki, mükəmməl bir şəkildə. Məli birinci yer oldum. Birinci yer. Bu səs də gəldi dostlar, gördünüz kimi, birinci yer oldu. Deməli dostlar, gördünüz kimi dostlar, təbriklər yazdı. Gördünüz kimi dostlar, 49 nəfərin içindən birinci yer oldu. Deməli dostlar, devam etə vururam və beləliklə dostlar, gördünüz kimi, 14 dənə kilo. Hayatta kalma süresi 16.50, yəni 16 dəqiqə 50 saniyə deyə böyətim o. Belə dostlar, lobiyə vururam və beləliklə dostlar, gördünüz kimi, mükəmməl bir şəkildə birinciliyi aldım. Oldum 5 səviyyə, mükəmməl dostlar. Günlük də var idi orada dostlar. 6 səviyyədə açıldı orada. Gördüyünüz kimi. Oha, kibriklər. Təşkilər. Mükəmməl. Nə güzəl. Təşkilər. Tamama buldum dostlar və beləlikdə dostlar 5 səviyyə oldu. Gördüyünüz kimi dostlar, bugün birinci yer oldum və 14 dənə gördüyünüz kimi dostlar kil aldım. Yaxşıdır dostlar həqiqdən də. Yəni bu da yaxşıdır. Nəsə dostlar, videomuz belə idi. Kanalımıza dəstək olmağı unutmayın. Bəli dostlar, videomuzun sonuna gəldik. Gördüyünüz kimi bugün Free Fire oynadım dostlar. Deməli dostlar, bugün Free Fire oynadım. Gördüyünüz kimi dostlar, bugün yenə birinci yer oldu. Həqiqətən də dostlar, çox maraqlı bir oyun və video oldu dostlar. Gördüyünüz kimi dostlar, 14 dənə kill aldım. Yəni bu da həqiqətən də yaxşıdır dostlar. Maraqlı bir oyun və video oldu dostlar. Free Fire-ın daha çox gəlməsini istəyirsinizsə, yorumlara yazmağı unutmayın. Gələn oyun videosunda görüşərik. Sağ olun.